de Bayram eşitmesem. canı yanmış dedi. Geç Uşaklar bayram popo goydurup, bayram popo goydurup. eylece figürasız adamlar. Bugün bayramı işte insan paylaşıp böyle bakıramı Bayramı bir cefe babamdan da bayramdan danışmıram, küsmüşəm onunla, ba deyirəm, yaxşı edirəm. Uşaqlar, bayrama Mir Cəfər doktor bədən şəkilləndirmə eləyib, bir də ki şey olub, popo qoyub. buna bak, buna bak. Deməli, şeye bakıram. Külon bak, her şey normal idi, gici bəsər qeyb elətdirib. Deməli, belə insana bakmışam, təsəvvür elə. Bak, belə qalmışam, bak. Qadınlığıma nifrət elədim. Buna bak, sən Allah, buna bak. Deyirlər ki, ay bacı, o ondan deyil Döndüm. ki. Məktəb zaaşlarını Buna bak, oxuyur. hay Məktəb mama. zaaşlarını oxuyur. Canı yanmış, dəqiqə şey olur. Az nəyə gəşir deyir, sən Allah. Siz də laf. İndi danışmıram, onu qavlı elib qoyuram da, başa düşdü. Şey de koydurur bundan. Yok.